Kim bilir ki yarpaq nə üçün də ağacda? Bilirsiniz yarpaq? Buxarlandırmaq üçün.
Mən heç heç görmüşsünüz ki, bəlk yağış yağdı, tufan qopdu, yarpaqlar töküldü yeri görmüşsünüz. O xəstə yarpaqlar tökülür. Sağlam yarpaqlar heç vaxt tökülmür. Çünki onlar elə qurulub ki, o heç vaxt tökülür. Ancaq xəstə quru yarpaqlar tökülür. Mən tökülürəm. Yağış büyüyəni, mən sizə məlumat verməyəm. Bu çantalarımızda bizim belə bir taxta var. Bu taxtanın içində biz indi bu gün ağaclarla ağacların yaşını təyin edirəm, boyunu təyin edirəm, necə edirəm sizə, necə deyənlər, qoymuşam ki, necə eləmək lazım, bunu oxuyarsınız, hansı tapşırıq verəcəm ki, siz gəzərsiniz ağac, seçərsiniz özünüz üçün ağac və bunu oxuyarsınız. Beş nəfərdən, altı nəfərdən ibarət bir qrup, o ağacların haqqında müşahidə aparasınız, müşahidə aparmaq qeydlər eləmək üçün burada bloknot var. Ölçmək üçün mel var, ruletka var, sonra ağacın pasportu var, kabalacı kalkulyator var ki, ağacın yaşını hesablamaq üçün. Burada yaşı hesablamaq üçün, sizə nə lazım olsa, müəllimə də sizə kömək edəyəm, mən də sizə kömək edəyəm, mən də kömək edəyəm. Bu ilə bağlı biz ağacın pasportunu hazırlayacaq. Bunu qoyuram, o ağacı verməni. Bunu görürsünüz, bu ağacın hündürlüyü təyin eləmək üçün biz bunu hazırlamışıq. Hə, Aysa, kim bilir? Ha, gəl görün, gəlcəm Ayşeylə. Orada şəkil var, şəkilə baxarsınız, tutarsınız, uzaqlaşarsınız, görək, izah elə. Məsələn, buna çürüyü biraz uzaqlaşandan sonra mən belə qoyuram. Düz başımdan ayağına qədər olan məsafəni gördük, mən belə... O qədər uzaqlaşırıq ki, bunu belə tuturuq, əyirik. Bunun başı, elə bir ağacın başını göstərir, bu da ayağını. O qədər uzaqlaşırıq ki, biz elə bir təsəvvürümüzdə yaranır ki, onlar bu nöqtədə birləşirlər. Ağacdan ora olan məsafəni ölçürük, bu olur ağacın başı. Amma ağacın bu yerdən diametrini ölçürük, orada mel də var, işarə qoyardır. Sonra onu ölçərsiniz, hər 10 santimetr. Orada ağacın yaşını, ağacların əmsalı var, böyümə. Siz hamısını eyni götürərsiniz. Çünki biz saat məcburdur, biz bunu mütləq bunu dedir, yaşını bilə. Biz istəyirik ki, siz sadəcə olun. Xalqalarından da bilmək olur. Bir də mən istəyirik ki, siz ağacları az verərsiniz. Ağacların bizə xeyri nədir? Oksigen. Oksigen. Sonra. Aysa, sonra. İndi bak, tutaq, biz bu ağaca nə ad verə bilərik? Çınar. Təbiyyəti qoruyan. Aysa, təbiyyəti qoruyan. Məsələn, hindu tayfaları var Amerikada. Onlar ağaclara ad verirlər. Mənim xilaskarım ağac. Mənim nəfəs almağıma yardım edən, meşələrin ağacları, məni qoruyan. Mən istəyirəm ki, o pasportlarda siz elə bir ad, özünüz fikirləşəsiniz, ad qoyasınız ona ki, o ağacdan sizə fayda nədir? Mən özür istəyirəm, uşaqlar, birdən bu ağaclar burada əkilməsəyir. Bizim məktəbin vəziyyəti nəcür olardı? Çox pis. Başqa. Tozlu. Bu ağaclar olmasaydı burada bataqlıqdan tərpənərməzdi. Bu su sevən bitkilərdi. Al qoyanda onu da fikirləşin, bizi bataqlıqdan xilas edən. Belə bir adda siz indi bilirsiniz, biz Novruz bayramı qeyd edirik ki, Novruz bayramında çərşəmbələr var, su çərşəmbəsi, od çərşəmbəsi. O ki, yer oyanmağa başlayırlar. Bax, sizin həyatda bunu çox gözəl eləmək olar. Ağac da insan kimi canlı deyil, onun ürək döyüntüləri var. Siz əgər o həkimlər sizin ürəyinizi döyüntüsünə qulaq atırlar, o aparatı götürsəniz, yazın ilk aylarında, çərşəmbələr vaxtında, gəlib sakit bir ərazidə o ağaca qoyub qulaq atsanız, siz onun ürək döyüntülərini işlərsiniz. Çünki o canlıdır, o oyanıb, təbiət oyanıb, o yerdən qidalanır, su, qida maddələri və o budaqlarının inkişafı üçün ötürür budaqlarına. Və siz o ecazkar səsi eşidə bilərsiniz. Bu da ağacın canlı olduğunu sübutudur. Siz, yəqin ki, burada sizin üçün o tədbirləri eləməyə çox böyük şərait var. Bundan sonra mən çox istərdim ki, hər məktəbə gələn birinci sinifdən ağac əkilsin və 10-cu sinifə gələn o ağaca siz qulluq eləyəsiniz, onun xasiyyətini öyrənəsiniz, onun pasportunu tərtib eləyəsiniz. Hələ də gecdir, siz 6-cı sinifdən, siz 10-cu sinifdən qurtarmaq 5 il vaxtlıdır. Siz gələn inşallah yazda ağac əkin və ona qulluq eləyin.
bizim ətraf mühiti qorumaq bizim birinci borcumuzdur. Nəyə görə? Çünki biz yaşlıyıq, siz cavansız, hələ yaşayacaqsınız Allah qoysun 100 il, 200 il. Ona görə siz gerek təmiz ətraf mühitdə yaşayasınız. Siz havanı qoruyasınız. Havanı təmizləyən nədir? Ağaclardır, yaşıllıqdır. Ona görə ona çoxlu ekoloji problemləri həll etmək üçün yaşıllığın çoxaldılması, bunun mühafizəsi ən birinci amildir. Mən istəyirəm ki, siz indi bu çantaların içində, düzdür, mən əlcəyə də qoymuşdum ki, əgər ətraf mühit bizi bildirsə, biz zibilləri də toplayaq. İndi yağış yağır. Mən ya istəyirsiniz, eləməyək bunu, zala gedək. Zala gedək. Yanıbsın, təmizdən. Uşaqların iştirak edin. Yağış yanıb. Yanıb. İndi bax bu çantada, bu plakatda. Uşaqlar. Bir yerdə işləyin də, bir yerdə işləyin. Orada oğlanlar bura keçsin. Hər yerə çıxıb düz olsun oğlanlar. Oğlanlar keçin oradan. Hamısı gedir, hamısı kimə gedir? Bir dəqiqə siz rahat olun, mən də ayıracağam. Bir, iki, üç, dört, beş. Sonra dersin. İki, üç. Sonra değil tekrar. Bir, iki. Tam yadında saklasın kim ne çekecek? Sen beş sen. Ben altı. Altı yok. Sen beş sen. Bir, iki, üç. İki, üç, dört, beş. Sen bir say. İki. 1 2 3 4 Mən də bir nömrəsini yadında saxlasın. 1 5 1 çıxın qırağa, birlər çıxın qırağa. Birlər çıxsın ora. Birlər çıxsın o tərəfə. Bir yerdə kənara, bir yerdə kənara. Bir yerdə, bir yerdə dayanın. Bir yerdə dayanın. Bir yerdə dayanın. İkilər, ikilər. Onların yanında dayanın orada. İkilər bu tərəfdə dursun. İkilər arxa tərəf. Orada ne kadar? 3.90.
Aferin, ha. Gidin indi yaşını ölçmeye.